Azərbaycanın İtaliyadakı səfiri Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibəti ilə rəsmi qəbul təşkil edib. Qəbulda çıxış edən Azərbaycanın İtaliyadakı səfiri Məmməd Əhmədzadə Azərbaycan Xalq Cümhuriyyətinin tarixindən danışıb. Diplomat Azərbaycanın dövlət müstəqilliyinin bərpasından sonra keçdiyi inkişaf yolu, ölkəmizin əldə etdiyi nailiyyətləri vurğulayıb. Azərbaycan-İtaliya əlaqələrinə toxunan Məmməd Əhmədzadə iki ölkə arasında ənənəvi olaraq yüksək səviyyəli siyasi dialoqun mövcud olduğunu bildirib. Humanitar, mədəniyyət və təhsil sahələrində qarşılıqlı mübadilələrin əhəmiyyətinə də toxunan Məmməd Əhmədzadə bu xüsusda Heydər Əliyev Fondunun önəmli töhfələrindən eləcə də Bakının Expo 2025 sərgisinə ev sahibliyi üçün namizədliyindən bəhs edib. İtaliya Senatının sədri Maria Elizabetta Casillatti Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı öz təbriklərini çatdırıb. Xəyalə Məmmədova, Asiman Əsədov, Əfqan Poladlı, Azərtac, Roma.